Köçkünlər üçün tikilmiş mənzillərin satışına başlanılır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyində keçirilən mətbuat konfransında agentliyin idarə heyətinin sədri Vüqar Behbudov bildirib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 23 yanvar 2023-cü il səhər saat 10-da həmin mənzillərin onlayn satışına başlanılacaq. Satışda Bakının Ramana, Ümid, Kürdəxanı qəsəbələrində, Abşeron və Samux rayonlarında inşa edilmiş çox mənzilli binalardakı mənzillər satışa çıxarılır. Satışdan əldə olunan vəsait ölkəmizin digər bölgələrində şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin mənzil və fərdi evlə təminatına yönəldiləcək.